Sant deyib ki, sənət ehtiyacdan yaranır və var dövlət içində boğulub ölür. Qonağım Füzuli Hüseynovdur. Füzuli mənim, xoş gördük sizi. Xoş gördük sizi də, tamaşaçılarınızı da bizə baxan, səbirlə baxacaqlarsa çox sevinərik. Necəsiz? Şükür, yaxşıyam. Siz necəsiz? Biz de yaxşıyıq. Maşallah. Siz təklifimizi qəbul edib gəldiniz, əlbəttə ki bizi qürurlandırdınız. Estağfurullah, borcumuzdur. Bizim dövrün sevimli aktyorlarındansınız. Özünüzü yaşlı göstermek istəyirsiniz ya da... En büyük global problemimiz aslında ünsiyyətin sıfıra inmesidir. Bütün dostlarım, qohum, əqrəbəm, hamısı benim cibimdədir, elə deyil, elə deyil. Yani telefondadır. Telefondadır, hə. Neyin peşmançılığını yaşayırsınız? Mən heç neyin peşmançılığını yaşamıram. Peşmançılıq yaşayacak bir işim yoxdur. Vətənə xəyanət olur, dövlətə xəyanət olur. Ruslarda belə bir söz var. On izminil. Dəyişdiniz. Hə, dəyişdi. Yaxşı, dəyişdiyiniz xadır. Kişilerin hislətində mi var? Mənim anlamımda təhminə bir gəncə sevgi dərsi keçən bir müəllimədir. Keçə bildi mi o dərsi? Mənim üçün ağılsız qadın olmadı. O qədər ağılsız xanımlar var ki. Sizə görə ağılsızdır, özünə görə çox ağıllıdır. Hislərinizlə yaşadığınız üçün siz dünyanı idarə edə bilmirsiniz. Siz dünyanı idarə edə bilmirsiniz mi bu ilə qədər ağlınızla yaşadığınıza görə? Hər halda kişilər idarə edir dünyanı, əksəriyyət. Kişiləri də qadınlar idarə edir. Füzuli müəllim, razısınız George Sand'ın fikri ilə ki, sənət ehtiyacdan yaranır və var dövlət içində boğulur. Və burada hansı ehtiyacdan sizcə söhbət gedir? Valla George Sand'ı çox sevirəm. Indiana əsərini də oxumuşam hələ tələbə ikən. Amma var dövlət içində boğulur deməsi ilə razı deyiləm. Amma ehtiyacdan yarandığı ilə razısınız? Ehtiyacdan yarandığı ilə razı olmaq olar. O zaman bugün sənətə gələnlərin çoxu ehtiyacdan mı gəlirlər bu sənətə? Yox, o ehtiyacdan getmir söhbət. Ona görə soruşdum, hansı ehtiyacdan danışılır? Maddi ehtiyacdan getmir söhbət, təbii, mənəvi ehtiyacdan gedir. O barədə heç dəqiq düşünməmişəm, amma hər halda müəyyən ehtiyac olur adamın içində. Ruhun qidalanması üçün sənətə üz tutmağa ehtiyac var mı sizcə? Təbii ki, var. Təbii ki, var. Mən hər zaman deyirəm ki, ümumiyyətlə o insanlar xoşbəxtdir ki, şeir yaza bilirlər. Musiqi ifa edə bilirlər, rəsim çəkə bilirlər və yaxud da piyanoda ifa edə bilirlər, adi bir gitarada ifa edə bilirlər. Hər hansı formadasa hislərini, belə deyək də, o piyanoya mı, sənətəsi, kağıza mı paylaşırlar. Yəni, əslində o baxımdan düzdür, yazarlar da xoşbəxtdir. O da ehtiyacdan yaranır, sənətə üz tutmaqları içində olan o sevgini, ehtirası, bir çılğınlığı, bilmirəm, həyata keçirmədiyi duyğuları belə o kağızda, piyanoda bəlkə bir üzə verirlər. Valla siz elə gözəl danışdınız ki, mən hesab edirəm ki, jurnalistlərin də elə ehtiyacı var bu yaradıcılığına. Var, ehtiyacı var, amma yəni sizin kimi insanlar qarşımızda olanda yenə də sözümüzü haradasa bir balaca deyə bilirik. Estağfurullah, xoşdur. Amma bəzi hallarda susmaq, bayaqları verilişdən öncə dediniz, bəzən susmaq da gözəldir. Deyilməyən söz ən qiymətli sözdür. Bəli, çox da deymədiyiniz sözlər həyatda. Hə, var, yetərincə var. Olub ki, elə insan olub həyatınızda ki, bugün peşmansınız ki, kaş ki, mən o insana bu sözü deyərdim vaxtında, zamanında. Yox, əslində mən hər sözü deyirəm vaxtında və zamanında. Ola bilər, biraz gecikir, ola bilər, biraz tez deyirəm, amma deyirəm. O barədə yox, peşmançılığım, elə bir peşmançılığım yoxdur. Füzuli müəllim, kifayət qədər maraqlı teletamaşalarda obrazlarınız var, rol almışsınız və belə deyək də, bizim dövrün sevimli aktyorlarındansınız. Bəs bugünkü nəsil Füzuli Hüseynov deyəndə bilirmi kimdən söhbət gedir? Mənə elə gəlir ki, siz biraz balaca səhv elədiniz, ya özünüzü yaşlı göstərmək istəyirsiniz, ya da artıq sizin nəsil demək olar ki, bizi tanımır. Mən təxminən 90-cı illərdə 90-cı illərdə Füzuli müəllim, mən məktəbi bitirmək üzrə idim. Hə, maşallah, mən elə bildim, siz hələ məktəbi təzə bitirdiniz. Təşəkkür edirəm. O illərdə elə məktəbi bitirən 15 yaşından, 17 yaşından çatmış gənclər daha çox, o dövrün gəncləri daha çox o zaman tanıyardılar. İndi təbii ki, tanımırlar, çünki
Mən gündəlik efirlərə çıxmıram və hər efirə də çıxmıram. Yəni o mənada yox ki, mən özümdən çox razıyam falanam. Ya özümdən müştəbəhəm. Yox, o mənada yox. Sadəcə çıxacaq, söhbət eləyəcək mövzu olmur. Yəni biz biraz o gün də oturub söhbət eləyirdik dostlarla ya da salırdıq ki, biz universitetdə oxuyurduq. Hökumət bizə 40-45 manat stipendiya verirdi. Evi olmayana yataqxana verirdi. Talondan da olsa ayda 1 kilo yağ verirdi, 1 kilo ət verirdi. Avtomatlar vardı su satılan. Yadınıza gələr yəqin. 3 qəpik salırdıq. 5 qəpiyə limonat olurdu, qazda su olurdu. Yadımdadır. Amma o istəkanı bir istəkan olurdu. Və hamı ondan istifadə edirdi. Hamı ondan güya yuyurdu, eyni suyuydu. Belə başından basırdıq. Dövran eləyirdi o su. Heç kim də xəstələnmirdi, nə bir şey olmurdu. İndi maşallah. Hər şey düzəldi, hər şey var, yeməklərin çeşidləri də var, bütün dünya mətbəxi gəldi, filan oldu, amma dərdlər çoxalır bir yandan pandemiyanın, nə bilim, quş gripi, donuz gripi. Xəstəlik qoyaq bir qırağa. Bəs insanlar arasında problemlər, insanlar arasında ünsiyyət, ən böyük qlobal problemimiz əslində ünsiyyətin sıfıra inməsidir. Mən sizdən tam razıyam, çünki bu elektron dövrümüz bizi məhv elədi. Yəni, mən haradasa 2-3-cü sinifə gedən uşaq tanıyıram ki, qoyun görməyib, yəni canlı olaraq. Görəndə, inək görəndə, qoyun görəndə uşaq təəccüblənirdi ki, belə şey mi olar? Yəni, bu barədə tək mən danışmıram, bu barədə çox danışıblar. Artıq bir çayın şırıltısını, küləyin xışıltısını, yarpaqların əsimini bunlar ancaq internetlə və telefonla görürlər. O cümlədən biz də artıq o sıraya düşmüşük. Bu da insanları bir-birindən ayırır. Çünki çox rahat olursan, deyirsən, kimdədir də? Yanımda, cibimdədir. Bütün dostlarım, qohum, əqrəbəm, hamısı mənim cibimdədir. Elə-elə deyil. Yəni, telefondadır. Telefondadır, hə. Lazım olduğun hansını istən yığırsan, dünyanın harasını istən yığırsan. Amma insan əziyyət çəkmədiyi şey heç vaxt qiymətini bilmir, ləzzətini bilmir. Mənim yadıma gəlir ki, tələbə vaxtı biz rayonla, evlə danışmaq üçün 2 saat danışıq məntəqələri vardı, priqavorun deyirləri vaxtı. Orada otururduq. Növbə gözləyirdik. Növbə gözləyirdik və o da çatırdı. Orada da alo, alo, eşitmirdi, ay qız eşitmir, bir səs küysə alırdıq filan. Zorla bir kəlmə söz deyə bilirdik. Mən demirəm, belə olsun, təbii ki, inkişaf olmalıdır, filan olmalıdır. Amma hesab edirəm ki, bizim dövrümüz keçdi artıq. Bax, bu illər ərzində Füzuli Hüseynov nə qazandı? Nə qazandınız? Nəyin peşmançılığını yaşayırsınız? Mən heç nəyin peşmançılığını yaşamıram. Peşmançılıq yaşayacaq bir işim yoxdur və buna şükür eləyirəm. Çox şükür eləyirəm. Bilirsiniz, hərdən bəzi sözləri mən işlədirəm. Sonra deyir, Nəsir müəllimin bir yaxşı sözü vardı. Deyir, harada nədən çox danışırlarsa, bil ki, orada o şey çatmır. Yoxdur, olmayan şeydən çox danışılır. Çünki mən bir şeylə özümə təsəlli hər zaman tapıram ki, şükür Allah'a ki, mən heç vaxt millətimin, dövlətimin başını heç yerdə aşağı eləmədim. Heç bir dostumu, düşmənimi satmadım. Nə dostumu, nə düşmənimi. Bundan istifadə edib çox adamlar var, sonra deyirlər, sözü təkrar edirlər, amma o adamların çoxsunu mən açıq deyə bilirəm ki, elə deyil, sənin var günahın. Amma mənim yoxdur, bir adam varsa çıxsın, desin, elə bir günahım yoxdur. Yəni, mən kimsəyə xəyanət etmədim və elə fikrim də yoxdur və bundan fəxr edirəm, bu mənim var dövlətimdir desəm, daha yaxşı olar. Amma maddi cəhətdən deyirsiniz, o barədə bütün insanlar kimi mən də yaşayıram, necə hər kəsə, mən də elə. Füzuli müəllim, tamaşalar üçün darıxırsınız? Açığını deyim ki, yox. Niyə? Bilmirəm, amma içimdə bir darıxmaqlıq yoxdur, yox. Çünki çox ləzzətli həyatım olur, ona görə darıxmağa vaxt tapmıram. Hər zaman ürəyinizcə olsun yaşadığınız həyat. Sağ olun, təşəkkür edirəm. Ümumiyyətlə, bugün sənət kimə lazımdır? Nə deyərdiniz? Bax, bu sualın cavabı nə olardı? Bizim peşədən söhbət gedirsə, mən ona peşə deyərdim, sənət deməzdim. Sənət rəssamlıqdır, heykəl taraşdıqdır, nəm dülgərlikdir mənim anlamımda. Bu bizim peşəmizdir. Biz oyuncuyuq. Əslində, türklər, qardaşlarımız daha doğru deyirlər. Oyuncu, teatr oyuncusuyuq.
Teletamaşalar niye yoxdur? Vaxtı ilə yatqısı və yaxud da sizin oynamadığınız bir çox teletamaşalar var idi. Yəni pandemiya dövründə, bəlkə də sizə veriləcək sual deyil bu. Sadəcə olaraq, bilirsiniz niyə, bir aktyor kimi ola bilərdi də, pandemiya dövrüdür, bir teletamaşa çəkilsin və gözəl aktyorlarımızı dəvət etsinlər. Həm məvacibləri olmuş olar, eyni zamanda da, tamaşaçılar da sevinər. Doğrudan elə də, o qədər mövzular var ki, mən hər zaman deyirəm, adətən adam təkrar etmək məcburiyyətində qalır ki, bax, bu qədər keçmək-keçli anlar yaşadıq, müharibə gördük, torpaqlarımızı azad elədik. Yəni, o qədər şeylər var ki, bunlardan elə televiziya filmləri, elə televiziya tamaşaçıları çəkmək olar ki, vallahi adamın tükləri biz-biz durar. Sadəcə mən deyirəm, bir neçə dəfə demişəm, təkrar olmasın, gördüyümüz kadrlar var, biri də mənim Facebook səhifəmdə var. Bizim əskərlərin döyüşdən sonra dincəlmə anı var o qayaların üstündə. Bir o kadrı, bir o şeyi, bir hər hansı bir kinoya, hər hansı bir tamaşaya gətirmək, yaxud bir erməni uşağının, körpəsinin evin içində tapılması bizim əskər tərəfindən. Körpə uşağını atıb qaçan ermən o uşağa münasibətini ya bir köpəyi, bir iti küçədə görür, döyüş sonrasında görür iti olan münasibətindən. Mövzular o qədər çoxdur ki, amma nədənsə biz həmişə yatırıq. Biraz özümüzə laqeyd münasibət var. Bizdə özümüzü sevməmək sindromu var. Bəyənməmək sindromu var. Bilmirəm niyə, hardan doğur, amma bizim qədər tarixində, kökündə, içində dərinliyi olan, gözəlliyi olan, ikinci bir tarixi olan millət mən tanımıram şəxsən. Bunu bilmirəm, kime sual vermək lazımdır, amma danışırıq da söhbət deyindir, kime lazımdır, götürər hər anda. 90-cı illərdən danışdım və 90-cı illərdə gözəl teletamaşalara çəkilmişsiniz teatrda, obrazlarınız olub və xanımlar tərəfindən çox sevilirdiniz. Yəni, bunu əminliklə deyə bilərəm. Olmuyub ki, sizə, ola bilməz ki, sizə məktub yazmayan xanımlar olub. Teatrın qarşısında da gələnlər yəqin ki, olub. Yəni, danmayın bu faktları, çünki bunlar fakt olaraq qalır. Hər halda xanımların danışığından gəldiyimiz nəticədir. Və sevilirdiniz. Heç başınız gicəllənibmi bu sevgidən? İndi də gəlir desəm, Ona da inanaram. Siz artıq qatladınız, qoydunuz mən bir kənara, yox. Yəni, onlar indi də olur, yox, başım gicəllənmir. Çünki ya bilmirəm, bu aldığım təhsildəndir, ya tərbiyəmdən, ailədən gələndir, bilmirəm. Məndə baş gicəllənməsi heç vaxt olmuyor. Çətin ki, olsun. Xəyanət etdiyiniz obrazlar olub. Hə, obrazım olub ki, xanımına xəyanət eləsin. Bəli, bəli. Onu siz şişirdirsiniz, o xəyanət sözündən mənim xoşum gəlmir. Niyə? Düzgün söz deyilim. Bəs nədir o? Tamaşada baş verən nə idi onda? Xanım, bax, xəyanət vətənə xəyanət olur, dövlətə xəyanət olur, nəyisə satma olur. Amma yad qızı tamaşası. Bax, ruslarda belə bir söz var. On izminil. Dəyişdiniz. Hə, dəyişdi. Yaxşı, dəyişdiyiniz xanım. Bu da kişilərin xislətində mi var? İçində, xislətində var, bəri. Erkəkliyin içində olan bir şey. Normal bir şeydir bu, mənim anlamıma görə. Hə, yad qızında olduğu... Firəngizi Mələkəyə dəyişdiniz. Yox, yox, mən Nazanı Jaləyə dəyişdim. O da Orxan Kemala veriləcək sualdır, təbii ki. Hə, o dövrdə ola bilər elə bir şeylər olsun. Olur, yəni, normal şeylər, bu həyatda olan şeylərdir. Xəyanət daha böyük amildir. Təbiətə baxın. Həyatda da ola biləcəkdir. Yox, təbiətə baxın, həyata baxın. Baxın, görün necədir, quruluş necədir. Heyvanlar aləminə baxın. Əslində, Füzuli müəllim, bu verilişdə bir çox bəylər qonaq olub. Bəlkə bir neçə verilişi izləmişsiniz, bilirsiniz. Bəylərimiz, belə deyək, indi sizin dilinizlə desək, o qadınları dəyişmək sözündən heç sevmirlər o sözü və o mövzuya toxunmaq belə istəmirlər. Amma mən düşündüm ki, sizinlə danışmaq mənə çox asanda olacaq və sizi açıq sözlü bir insan kimi tanıyıram və fikirlərinizi dolğun izah edə biləcək bir insan kimi tanıyıram. Uzun bir həyat yolu keçmişsiniz. Sevilən bir bəy olmuşsunuz. Elə götürək, 5 mərtəbəli evin 6-cı mərtəbəsi Spartak obrazı. Yəni, xanımların sevdiyi bir obrazdır. Bəlkə də Zaurdan çox Spartakı xanımlar bəyən. Niyə sizcə?
Çünkü Spartak hanıma karşı dikkatlidir. Zaur çok zayıf görünürdü. Spartak istediğini bilen kimi görünürdü. İstediğini elde etmeyi bacaran. Bəli. Ve hanımlar da o tip beylere, belə deyək de, laqeyt deyirlər. Onun mənim aidiyyatı yoxdur da, onun Spartak aidiyyatı yoxdur. Spartakdan danışırıq, bəli. Ama bir olsa obraz olarak həmin obrazı siz oynamışsınız axı. Ve ister istemez aktörler obrazları ile sevilirler. Elədir. Düzdür, mənfi obraz oynayan aktörler de var ki, onlar da sevilirler. O başka yok, sevilmirlər, söylürlər onlar. Ama sevilirlər de, gözəl oynadıqlarına göre. Onu biz peşekarlar deyirik, ama adi adamlar hətta öldürməyə də hazır olurlar. Bak, o baxımdan fikirləşirəm ki, siz dolğun fikirlər söyləyəcəksiniz ve qaynanaların sevmədiyi bir təhmini obrazı. Hı-hı. Bugün firalar aktualdır, yoxsa təhminələr? Bilirsiniz, yəni hər şeyə bir tərəfdən yanaşmaq doğru olmazdı. Evvela bax, təhminə mən sizin kimdir? Yanaşmanızı istəyirəm. Təhminə kimdir? Hı -hı. Mənim anlamımda təhminə bir gəncə sevgi dərsi keçən bir müəllimədir. Keçə bildi mi o dərsi? Mən elə gəlir ki, müəyyən dərəcədə keçə bildi. Anladı mı oğlan, anlamadı mı zaur, onu demək olmaz. Hı -hı. Amma hər halda bir müəllimədir. Düşdüyü mühitdə azadlığı sevən bir insan. Qadın. Elə bir qadındır. Hı. O mühitə görə, o bilirsiniz, o misal üçün onlar haradasa başka bir ölkədə yaşasaydılar Avropada, belki de evlənərdilər. Ama bizim mühit onu kabul eləmirdi. Ona görə paradoks bundadır ki, 5 mərtəbəli evin 6-cı mərtəbəsi olmur. Yəni boşanmış bir qadının gənc bir oğlanla evlənməsi bizim o zamanki cəmiyyətimizdə, Sovet dövründə bəlkə çox mində bir ola bilərdi. Füzul müəllim, ümumiyyətlə Fira kimi xanımlar bəylərə maraqlıdır mı? Valla xanımların hamısı normal bəylərə maraqlı olur. Normal bəylərə? Normal bəylərə, bəli. Xanım zaten maraqlıdır, xanımın özü varlığı maraqlıdır. Adətən deyirlər ki, ağıllı xanım, gözəl xanım, zaten xanımlar hamısı ağıllı olur. Ne deyirəm o sualı? Yəni, ağılsız xanım olmur. Bak, mən sizinle razı değilim. Necə olur ağılsız xanım olmur? Söhbət dəllərdən getmir, yani anormal insandan getmir. Yok, niye ki? O kadar ağılsız xanımlar var ki. Sizə görə ağılsızdır. Özünə görə çox ağıllıdır. Özünü ağıllı sayan qadın ümumiyyətlə ağıllı deyil. Valla o sizin fikrinizdir. Mənə görə ağıllı. Mən hər zaman qarşımdakı insanı özümdən ağıllı hesab edirəm. Baxın, mənim düşüncəmə görə qadınlar kişilərdən qat-qat güclüdürlər. Onunla razıyam. Qat-qat ağıllıdırlar. Hamısı. Hı hı. Böyle bir deyim var el arasında. Kadının yıxdığı evi fələk də qura bilməz. Eşitmişsiniz bunu? Bəli, eşitmişim. Hə, ona görə hislərinizlə yaşadığınız üçün siz dünyanı idarə edə bilmirsiniz. Siz dünyanı idarə edə bilmişsiniz mi bu ilə qədər ağlınızla yaşadığınıza görə? Hər halda kişilər idarə edir dünyanı, əksəriyyət. Elədir, razı olmazsınız mənə. Yox, məncə qadınlar idarə edir, kişiləri də qadınlar idarə edir. Ha, gördünüz ki, ona görə deyirəm ki. Amma görünən odur ki, kişilərdir də, elə də elə deyil. Görünən tərəfi kişilərdir. Görünən tərəfi kişilərdir, amma təbii ki, qadınlar idarə edirlər. Çünki ağıllıdırlar və güclüdürlər. Ona görə qadınlara ağılsız demək olmaz. O sizin dediyiniz özünü ağıllı sayan qadınların da bir oyun tərzi var. Özlərinə uyğun olar, anlamaq lazımdır sadəcə. Gözəl qadın, ağıllı qadın yeri gəlmişkən. Mənim üçün ağılsız qadın olmur. Qadınlara nəsə çirkin qadın olur. Deməyin ki, çirkin qadın yoxdur. Yəni o ifadəni deməyin, çox xahiş eləyirəm. Yəni müşahidələr göstərib ki, var. Bəylər üçün də var çirkin qadın. Mənə maraqlı deyil o. Nədir sizə maraqlı olan? Bilirsiniz. Bir qadında sizi nə cəlb eləyir? Ümumiyyətlə, Füzuli Hüseynova bir qadından nə lazımdır? Mən indi dostlarla oturanda deyirəm ki, bizim artıq gələcəyimiz yox, bizim keçmişimiz var. Uşaq görürsən, 3-cü, 4-cü sinifdə oxuyur, ona bir iPhone alırlar. Nə oxuyacaq ki? Gözü oradadır. Füzuli müəllim, evlənməmisiniz. Kim dedi onu sizə? Sevilməyən qadın yoxdur məncə. Niyə onda xanımlarını dəyişirlər? Ürəyindən keçənini deyə bilən qadın daha maraqlı qadındır mənim üçün. Ortada qalmaqdansa yox cavab almaq daha yaxşıdır. Elə də elə deyil. Bəli, bilirsən, o mənada açıq söhbəti daha çox sevirəm. Sevgisiz ehtiras olmur, ehtirassız da sevgi olmur. Sevgisiz ehtiras olmur? Yox.
Siz bunları efirə vermeyeceksiniz. Niye benden soruyorsunuz? Vereceğim hamısını efirə. Onu veriliş kurtarandan sonra size diyerim kenarda. Yaxşı. Onda ben de gelen verilişte tamaşaçılara diyerim ki Füzuli Hüseynov ne dedi? Belə dedi. Belə dedi. Diyersin. Xayiş edirəm, baxın bu verilişə. Mən bu xanımla bacarmıram valla. Gəlin mənə kömək eləyin. Söndü kan. Söndür, vəziyyət ağırdır. Ha. Kadında sizi ne cəlb eləyir? Ümumiyyətlə, Füzuli Hüseynova bir kadından ne lazımdı? Səmimi dostluq lazımdı. O mənə kifayət eləyir. Bir de ki, bu sevgini biraz, mən deyəndə ki, kadınları mən çox sevirəm, onu düzgün anlamayanlar olur. Kadın bizim anamızdır, düzdür. Mən bəli, anamı da çox anamız, sevirəm, bacılarımdır. Bəli, Aysa, bəli, onları da çox sevirəm. Aysa, evladımız. Yani o mənada deyirəm, geniş mənada deyirəm. Ümumiyyətlə, kadınlar sevilməlidir. Tabii, anadır, bacıdır, övladdır, sevgilidir, yani həyat yoldaşıdır. Sevgisiz yaşamaq mümkün deyil. Kadınlar sevilmək üçün yaranır. O kadar sadə, o kadar basit. Ama, ona göre çirkin demək kadına yaxşı, baxımsız. Xisləti pis olan. Yox, baxımsız, mən şəxsən o yalancı bərbəzəkdənsə olduğu kimi görünən xanımları daha çox istəyirəm. Mən sevmirəm bərbəzəkli, nə bilim, filan, əməliyyatlar olunmuş filan. Bax, mən bu fikirdən heç vaxt razı ola bilmirəm ki, sizin öz şəxsi fikrinizdə hörmətlə yanaşıram. Ümumiyyətlə, əgər bir qadının kompleksi varsa, yəni bir xanımın əgər burnu əyridirsə, çox-çox üzr istəyirəm ifadəmə görə, gəlib ağzının içinə girirsə, az da elə xanımlar və gedib bu kompleksindən azad olunmaq üçün o burnunu əməliyyat eləyirsə, Füzuli müəllim, bunun nəyi pisdir? Deyilsə. Niyə? Deyim. Deyim. Qadının bir missiyası var dünyaya gəlişində ki, dünyaya insan gətirir, düzdür? Övlad. Övlad gətirir. Bəli. İndi təsəvvür eləyin, o burnu ağzına girən həmən xanım bir uşaq dünyaya gətirəcək. Uşaq. Kimə oxşayacaq? Kimə oxşayacaq? Buyurun, bu da sizə cavab. Yəni, insan olduğu kimi, mən sizə bir şey deyim açıq. Mən tələbə vaxtı bir tələbə yoldaşlarım, qızlarım bir padrugası deyək də, rəfiqəsi var idi. Heç gözü gəlimli qız deyildi. Yəni, deyək ki, bu qızı görəndə bir ah eləyəsən falan, belə qız deyildi. Amma otur boyundan söhbət eləyəndə, Allahım, mənim hələ də o qızın siması yadımdadır. Ondan sonra onu görməmişəm. Bilmirəm də hardadır. Gör, neçə il, bir 40 ilə, 30 ilə yaxın vaxt keçir. Amma ona vali olmamaq mümkün deyildi. Mən sizə deyim, heç bir qeyri-adi bir şey yox idi. Yəni, deyəsən ki, bu belə parıldayırdı, elə parıldayırdı. Adi geyinən, sadə bir qızıydı. Danışığı ilə cəlb eləyirdi. O qədər adam özünü cəlb eləyirdi ki, yəni, mən hələ də o yadımda qalıb. Mən demirəm ki, sevmişəm, falan, nə bilim, dəli olmuşam. Yox, amma həmən qız mənim hələ də yadımda. Ona görə deyirəm ki, mütləq deyil. Yəni, burnu, sənə Allah burnu belə veribsə, deməli, belə yaşamalısan. Mümkün deyil. O, yəni, onu dəyişsən də əvvəl-axır önünə övladınla çıxacaq. Elə də elə deyil. Bəlkə atasını oxşayacaq. Biri oxşasa da, biri anasını oxşayacaq mütləq. Niyə bəylərimiz sakit, qaynanaların dili ilə desək, başı aşağı xanımları sevmirlər? Yoxsa yanılıram, sevirlər? Valla, sevilməyən qadın yoxdur məncə. Niyə onda xanımlarını dəyişirlər? Dedi yaxı, təbiətə baxın da. Yəni, sevirlər, evlənirlər, gətirirlər və dəyişirlər bir başqasına. Və nəticədə nə olur? Sonra ki, həmin o dəyişdikləri insanla sizin necə o tili tamaşada evləndiyiniz xanımla necə xoşbəxt olmadınızsa, eynisini yaşaya bilirlər. Niyə, Füzuli müəllim? Mən sizə deyim. Bəli. Hərdən kişilərə, erkəklərə bunu özü üçün sübut eləmək lazımdır ki, mənim olan hamısından yaxşıdır. Bu sübutu necə eləsin adam? Fərqi bilməlidir. Cavabı özünüz verdiniz. Bəs o qadına yaşanılan travma, bəzən xanımlar bilirlər ki, bəylərə... İndi ağıllı kişilər ona elə eləyir ki, travma vermir də, bilmir xanım, onu bilmir. Bilməsə yaxşıdır. Amma dediyim, ağılları bir pillə yuxarı olan xanımlar anlayırlar da, başa düşürlər onu. Dost ola bilən xanımlar. Füzuli müəllim, evlənməmisiniz. Kim dedi onu sizə? Elə işitmişəm. Ya sözdür, eşitdə öyle şeylərə inanmayın. Evlisiz. Mənim şəxsi həyatımda qarışmağa olmasın. Əslində deyirsiniz ki, yəni müsahibələrinizin birində ümumiyyətlə şəxsi həyat, intriqa olacaq sualları sevmirəm. Yox, yox, intriqadan getmir. Yox, mən intriqa o mənada demirəm. Amma bugün
Görün kimler gündemdedir, kimler unutulmur, heç bir sənətleri də yoxdur. Şəxsi, mənasız şəxsi həyatlarıyla, heç kimə lazım olmayan o intrigalarla gündeme gəlirlər və yaddaşlarda qalırlar. Kimə lazımdır bu? Bilmirəm, yəqin kiməsə lazımdır da. Reytingə lazımdır. Reyting verdiği üçün deyir, reyting verdi, bunu eləyirlər. Mənə bir şey həmişə təcrübləndirir ki, deyir, ağıllı verilişlər, maraqlı verilişlərə baxan olmur, reyting olmur. Düz deyirlər. Ya, hansı kim elədi ki onu? Harada gördünüz ki, siz ona baxan olmadı? Hansı verilişi deyə bilərsiniz ki, ona baxan olmadı? Bir çox verilişlər var ki... Yani... Xayiş edirəm sizdən. Onu birini gətirin, o reytingi qoyun. Televiziyaya baxırsınız ümumiyyətlə siz? Hə, baxıram. Nəyə baxırsınız? Hansı verilişlərə baxırsınız? Mən deyim, mən son vaxtlar baxdığım Animal... Planetdə, heyvanlar yox, Azərbaycan aləmi. Kanalından danışıram. Azərbaycan kanalından xəbərlərə baxıram. Verilişlərdən danışaq. Xəbərləri qoyaq bir. Valla demək olar ki, verilişlərə baxmıram. Belə bax, baxıram. Görürsünüz, mən necə deyirəm, bilirsiniz, belə açıram, tutdusa baxıram, tutmadısa baxmıram. Bax, problemimiz odur. Özümüz sizdən getmir söhbət. Elə mən özüm də izləmirəm bir çox verilişləri. Verilişlərə baxmırıq. Bir çox sin kimi tanınmış, cəmiyyətdə sözünü deyə biləcək insanlar bir çox verilişlərə gəlmirlər və aparıcı məcbur olur, o yalancı intriqa yaradan həmin o şovmenləri, bildiniz də özlərini sənətkar deyənləri çağırırlar verilişə və nəticədə meydan qalır onların əlində. Neynəsin bu aparıcı yazıq? Yox, aparıcılıq deyil axı. Niyə çox gözəl kanallarımız var? İndi Space yavaş-yavaş düzəlməyə başlayır, ictimai televiziya. Məmuniyyətlə verilişlər olur ki, mən baxırdım, baxmıram demək olmaz. Amma deyim ki, filan kanalı davamlı izləyirəm, yox. O dediyiniz o düşük şovlar, o anormal şeylər, şov da var, şov da elə şov var ki, o normal olur, bilirsiniz. Mən necə izah edeyim sizə? Onu açıb görən kimi adamı ikrah tutur, ona görə baxmırsan. Baxmırsınız, əlbəttə baxmırsınız. Füzuli Hüseynov 25 yaşında olsaydı, qayıtsaydı o illərə, hansı obrazı seçərdi? Yəni, oynadığı obrazlarda, məsələn, götürər elə Jaləni dediz bayaqları və yaxud da ki, Təhminə obrazı var, Firo obrazı var. Ümumiyyətlə, necə bir xanım lazımdır bəyə? Şıltaq, sakit. Onlar hamısı bir adamın içində olur. Qadınların hamısının içində onlar var. O hisslər o adam bəy mi lazımdır? Təbii, onlar o adam bəy lazımdır. O da məndə var. 25 il əvvəlini mən qayıtmayacağım və mən evliliyim də yerindədir, hər şey yerindədir, ondan razıyam. Olmayacaq şeydən danışmıram. Sadəcə siz soruşa bilərsiniz ki, qayıtsaydınız necə yaşayardınız, necə yaşamsamsa, elə də yaşayardım, davam eləyərdim. Mən həyatımda... Ümumiyyətlə, əslində, bilirsiniz nəyi sevirəm həyatda? İnsanlar geriyə dönüb baxanda peşmançılıq hissi keçirmirlər. Mən keçirmirəm. Nə yaşamışamsa mənim həyatımdır deyib, bəli, davam eləyə bilirlər. Mən indi dostlarına oturanda deyirəm ki, bizim artıq gələcəyimiz yoxdur. Bizim keçmişimiz var. Yəni, bizə deyəndə ki, tələsmə, nə olub, qabaqda falan, onu deyə bilmirik artıq. Qabaqda bəlkə də heç nə yoxdur. Baxın. Amma keçmişimiz var. Hə, keçmişimiz var. Niyə, maşallah, hələ illər qabaqdadır. Nə yaşımız var? Nə yaşınız var ki, Füzuli müəllim, maşallah. Və bax, bunu dediniz mənim, sizin bir fikriniz diqqətimi cəlb eləmişdi. Deyirsiniz ki, 50 yaşından sonra yaşamağa dəymir. Yenə deyirəm. Və hər gün özünüzə ölüm arzuluyursunuz. Mənim qonağım Rəşid Mahmudov idi. Və ölümlə bağlı elə gözəl danışırdı. Rəşid müəllim, siz ölümdən elə danışırsınız ki... Ölüm gözəl şey. İnsan ölmək istəyir. Çox gözəl şeydi xanım. Operatorlar bir də sizin o üzünüzü çəksinlər yaxından. O... Həqiq deyirəm, ölmək çox gözəl şeydi. O xoşbaxt, o da xoşbaxt bir şeydi. Elə bilmir ki, ölmək pis şeydi. İnsanlar çox qorxurlar. Bilirsən, insan həyata gələndə sevinirlər, deniraj denirlər adamlara. Öləndə də ağlaş-ağlaş aparırlar. Allah, sən Allaha üsyan edirsən sən ondan. Sən ağlaşmalı deyilsən. Onu əl çala-çala. Mən deyirəm, öləndə əl çalın, xayiş etmək. İndi bax, siz də deyirsiniz ki, 50 yaşından sonra yaşamağa dəymir. Niyə dəymir yaşamağa? Yəni, həyat gözəldir. Bu həyat elə bir, onsuz da ömrümüz nə qədədir ki? 50, 60, 70, 80. Bitti. Bitti. Mən o 50 yaşda 100 yaşın ömrünü yaşadım. Bu bir. İkincisi, 50 yaşından sonra gah ayağın ağrıyır, gah belin ağrıyır, gah nə bilim, çiğnin ağrıyır.
Ona qədər sən bunları dərk eləmirsən. Amma o da sizin varlığınızın göstəricisidir. Təbii, yəni bir şeyin ağrımırsa deməli, ağrıyırsa deməli yaşayırsan deməkdir. O mənada deyirəm. Hı-hı. Yəni artıq o gənclik dövrü ilə falandan vidalaşırsan. Hı-hı. O dəlliklər eləmirsən, eləyə bilmirsən. Eləyə bilirsənsə də eləmək olmaz yəni. Ona görə deyirəm ki, yetər də 50 yaş. Zaten mənim özüm üçün deyirdim, kimsəyə aidiyyəti yoxdur. Bəli, bəli, bəli. Mən özüm üçün deyirəm ki, mənim üçün yetərlidir yəni. Mən hazıram. Kifayət qədər həyat təcrübəniz var. Demək olar. Var. Və müəyyən bir həyat yolu keçmisiniz. Sevdiyiniz evlənənə qədər xanımlar da olub. İndi də sevdiyiniz xanım var. Və bax, indiki gənclərə bir tövsiyə mi deyim, bir məsləhət mi deyim? Ümumiyyətlə, bir çoxları, məsələn, Fira kimi qaynanalar gedib gəlin alırlar, gətirirlər. Ona görə mi bəylərimiz xoşbəxt ola bilmir? Nədir səbəb? Niyə özlərini ailədə, qadında tapa bilmirlər? Nə axtarışındadır bu bəylər? Valla, mən məsləhət verməkdən çox uzaq olan adamam. Hər kəs öz həyatını yaşayır. Təcrübənizi bölüşündə, yəni təcrübənizi nə etsinlər axı, necə olsun, necə yaşasın insanlar? Ya, özü bilməlidir hər şeyi. Mən hər zaman deyirəm və yenə deyirəm, uşaqlarınıza heç bir şeyi, evladlarınıza heç bir şeyi elə-belə verməyin. Yəni, uşağım istədi deyə verməyin. Konfet istəyirsə onu da verməyin. Haqq eləsin, qazansın, zəhmətini çəksin. Baxın, hazır evləri, maşınları, filanları olan uşaqlar üçün həyat maraqsızdır. Misal üçün, mənim atam dedi ki, instituta girsən, evladlarımdan kim girsə, təbii oğlanlardan, ona maşın alıb verəcəm. Mən instituta girdim, getdim, vaxt var idi. Atamdan anama dedim ki, versin açarı maşından. Bir həftə evə gəlmədim. Kişi dedi, gəl bura açar qoyura. Mən sənə maşın alsam, sən institutun birinci kursunda qutarmayacaqsan. Mən sonra dərk elədim ki, kişi düz deyirdi. Olmaz. Hə, oxumağına kömək eləmək lazımdır uşağın. Gəlsin, oxusun, böyüsün, özü qazansın, özü alsın. Elə də deyirsən, bala, istəyirsən filan şeyi, get, özün qazan. Oxutdurdum sənə, kömək elədim, yardım elədim oxumağına. Oxudun, get, özün qazan. Stimul olsun, heç kimə, heç nə. Elə belə verməyin. Yəni, övladlardan gedir söhbət. Mənim ən böyük deyəcəyim şey budur. Olmaz bunu etmək. Yəni, bu degradasiya aparır. Yəni, uşaq görürsən, 3-cü, 4-cü sinifdə oxuyur, ona bir iPhone alırlar, nə alırlar. Beşiyində telefonla oynayan uşaqlar var. Bu nə oxuyacaq ki, nə inəyəcək ki, nə maraq olacaq ki, gözü oradadır. Yenə dediyim kimi, bir inəyin mələməsini, bir quzunun ot yeməsini görməyən, həyatda görməyən uşaqlar var. Harada görsünlər, rayonlarda inək quzu qalıb. Yəni, fərqi yoxdur, heç, təbii var, niyə yoxdur? Yoxdur, valla, biz gedirik rayona. Bir ara sərçələr yox idi, gəlib də. Hamı yığışdırıb o inək saxlamağı. Əvvəllər nənənin yanına rayona gedirdilər, nənə bir kənd südü gətirirdi, səhər tezdən verirdi, sağırdı, gətirirdi. Bir gedib dururdun nənənin yanında, baxırdın ki, görüm inəyi necə sağır. İndi bu yazıq uşaqlar görmür onu, inə yoxdur. Görmürlər. Yəni biz əslində uşaqları qınayırıq, amma kökündə nə dayanır? Rayonlarda saxlamırlar, istəmirlər saxlamaq, hamı şəhərli kimi yaşamaq istəyir. Bilmirəm, məni bəlkə qınayacaqlar bu kəlməmə görə. Deməli, onda bu pandemiya falan lazımdır da, periqruska deyirləri telefonda təzdən. Təzdən geri qayıdılmalıdır hər halda, nəsə bir çaxnaşma olmalıdır ki, insanlar özünə qayıtsınlar, kökünə qayıtsın. Kəndlərinə gəlsinlər, hə. Elə bir şey yəqin ki, olmalıdır. Bəlkə də bu, bunun əlamətləridir. İndi deyirlər, Qrilandada filan da, Antarktidada buzlar da əriyir, su basır. Görürsünüz ki, o qədər felakətdir. İnşallah, ora qədər gəlib çatmaz. Ağzımda biraz pistir, söz deyəndən sonra olar. Olmaz, olmaz. Füzuli Hüseynov üçün xoşbəxtliyi nədir? Sizlə burada oturub çay içmək. Ay, təşəkkür edirəm. Yəni, onun tərifi yoxdur ki, onun. Ani bir hissdir, hə? Təbii. Bax, bizim bu atmosfer, oturub çay içirik, mehriban söhbət edirik. Mən elə gəlir ki, səmimi danışırıq. Bu, onun özü də xoşbəxtlikdir. Sonra necə deyim sizə? Bədbəxtlik nədir bəs? Bədbəxtlik xəstəlikdir. Canı ilə əlləşən adam bədbəxtlikdir. Dünyada ən çox... Amma o da insanın özəlində deyil ki. Təbii, qorxduğum şey odur yəni. Ən önəmli şey insan üçün... Can sağlığı. Hər şeydən önəmli olan bir sağlamlıq var. Ayağı yer tutur, ağlı işləyir, əli üstündə. Bundan gözəl nemət yer, bundan gözəl var dövlət yer üzündə yoxdur. Çingiz Abdullayev qonağımız idi, xoşbəxtliklə bağlı danışdıq. Dedi ki... Xoşbəxt olmaq üçün
Birinci, siz özünüz xoşbaxt olmalısınız. Heç kez gelip sizi xoşbaxt eləyə bilməz. Bu öreğinizdə olmalıdır. Eğer bu yoxdursa, olmayacak. Doğru kəlmədir. Ve bu, her bir insana bir mesaj olmalıdır ki, karşındaki insandan bir çox şeyler gözləmə. Beklentilerin olmasın. Belki gelmeyecek. Belki olmayacak. Özün bir adım at. Özün nəsə et. Mütləq. Özün etməlisin. Özün et nəyisə. Nə etmişsiniz həyatda xoşbəxt olmaq üçün? Özünüz üçün. Her şey. Səhər durub belvi tutursan ki, ay belim falan. Bunun özü de bir xoşbəxt. Bunun özü de bir xoşbəxt. Bunun özü de bir xoşbəxtliydi. Gedirəm rayona, anamı görürəm. Ay, abacan sağlığı versin. Qucaqlayıram onu, qucağımı götürürüm uşaq kimi. Deyirəm, daha sən bizim anamız yox, kızımızsan. Zarafat edirəm. Bu özü də xoşbəxtlikdir. Doğmaları görürəm, falan eləyirəm. Nə bilim, çaya gedirik, balıq tuturuq. O qədər şeylər var ki, xoşbəxt olacaq. Adi şeylər. Xarici ölkələri də gəzirsiniz. Hə, olur, gəzirəm. Sevirsiniz gəzməyi, görməyi. Xoşum gəlir. Necə istirahət Füzuli Hüseynova zövq verir? Sakit. Mən səsküyü, hayküyü sevmirəm. Sakit yer, bir meşə, bir göl qırağı, sevdiğin insan yanında, əlində tilov, balıq tutursan, ocaq qalırsan, orada bişirirsən, yaxşı balıq pişirməyim var, yaxşı balıq tutmağım var, belə ondan zövq alıram, ləzzət alıram. Bir dəfə sizin müsahibələrinizdən oxudum, bilmirəm, bəlkə jurnalistlər yanlış yazıblar sizin söylədiyiniz fikri. Demişsiniz ki, güya ki, mən ümumiyyətlə əl çatan xanımları sevirəm mi? Nəsə belə bir ifadə oxudum. Jurnalistin yazdığı o əl çatan məqam doğrudan da Füzuli Hüseynov deyəndə fikirləşmədim ki, asanlıqla qazanılan Füzuli Hüseynov üçün hər hansı bir maraq kəsb edər. Valla bunu siz sevgiyə, qadına şamil eləyirsinizsə, mən elə söz deməmişəm, bilmirəm, harada olmuşsun. Mən əgər o məqalə qarşıma çıxsa, mən sizə onu göndərərəm, oxuyarsınız. Məhuniyyətlə, ola bilər kimsə, özündən indi maşallah hər şey yazırlar, amma o əl çatmazlıq məsələsi mən övladlara aid elədim. Təbii ki, qadının o mənada mən deyə bilərəm ki, ürəyindən keçənini deyə bilən qadın daha maraqlı qadındır mənim üçün. Nəinki sağ əliyindən sol qulağını tutsun falan. Amma əvvəl axır ona gələcəksən axı, elə də elə deyil. Bu mənada əl çatmaqlıq deyirsinizsə, bu mənada mən əl çatmaqlıq deməzdim ona. Mən buna daha çox qüvvətli xanım deyərdim. Hə, qüvvətli xanımlar. İçindən gələn, açıqca deyir, bu budur, bu budur, əssalam. Bu mənada deyirlərsə, səhv eləyirlər. Əslində, o ən qüvvətli, ən güclü xanımdır, onu deyə bilən adam. Sözünü deyir və qərarını verirsən. Hə, yox, vəssalam. Ay, nə bilim, ay, orasındır, burasındır, filan oldu, ay, filan. O mənada bu əl çatmazlıq deyil, bu oyundur. Yorur mu sizi? Təbii, mən o dəqiqə bilirəm nədir, nə deyil. Məsələn, canın sonu aydın olur. Ona görə imkan verirəm ki, qoy rahat içini açsın, qoysun. Deyir, atrizatilini atvet, ruslarda yaxşı birisi, atrizatilini atvet, toca atvet. Yoxun özündə, yox sözünün özündə cavabdır. Ortada qalmaqdansa, yox cavab almaq daha yaxşıdır. Elə də elə deyil. Bəli, haqlısınız. O mənada açıq söhbəti daha çox sevirəm. Belə açıq insanı daha çox sevirəm. Belə insanları fərqi yoxdur, istəyir erkək olsun, istəyir qadın. Bayaqları da qeyd elədiniz ki, hər zaman ağlınızın səsinə qulaq asmışsınız. Hə. Düşünmürsünüz ki, bəlkə elə ürəyin səsi insanı düz yola aparar. Bilirsiniz. Siz ağılla biraz riyaziyyat oxşuyur da, vur, üstə gəl, çıx. Amma bir də var ki, insanın ruhu danışır. Yox, səhv eləyirsiniz. Ürəklə olmur o, ağılla olur və səhv eləməyən insan olmur. Əlbəttə. Səhvsiz insan yoxdur. O deyir, yaxşı bir söz vardı, bilməyəm bir... Əvvəllər dostum vardı, o deyirdi, günahsız insan Allah üçün də maraqsız olur. Yəni, soru-sual eləyəcək bir şey yoxdur ki, gərək bir günah olsun ki, məşər ayağına çəkəndə cavab versin, söhbət olsun ortada. Amma bayaqları dediniz, günahsızsız. Böyük, böyük mənada deyirəm, günahsızsan, xırda günahlarımız çoxdur, günahsızadan. Bir qadınla kişini nə birləşdirir? Sevgi, ehtiras, nə? Nə birləşdirir qadından kişini? Onlar bir-birinə bağlıdır, həm sevgi, həm sevgisiz ehtiras olmur, ehtirassız da sevgi olmur. Niyə sevgisiz ehtiras olmur sizcə? Nə olar, biraz açıq sözdə olun da. Olmur sevgisiz ehtiras? Yox. Razı deyilsiniz? Məndə olmur. Mütləq sevgi olmalıdır yanında. Təbii, yəni adamla heç olmasa bir söhbətin olmalıdır, danışığın olmalıdır, bir uyğun gələn nəsə bir nöqtələr olmalıdır. Sevgi nədir Füzuli Hüseynov üçün? Sevgi hər şeydir.
İnsan bir çayı da sevebilir, stekanı da, limonu da, insanı da, heyvanı da, yatağın eşyanı düşmesi, da, ağacı da, çayın akması. Dedana, dedana. Sevgi her şeyde, her şeyde İhtiras var. İhtiras bitende ne olur? O doğmalık yaranır. Bacı kardeş, o... doğmalık alametleri. Bəs o hisleri ne inirlər, kimden almağa çalışırlar? Siz bunları efirə vermeyeceksiniz. Niye benden soruyorsunuz? Verəcəm hamısını efirə. Yox, vermeyeceğiz. Verəcəm Füzuli müəllim. Verəcəm, özünüz de izləyərsiniz. Yox, onu demezler. Onu veriliş qutarandan sonra sizə deyərəm kənarda, yaxşı? Onda ben de gələn verilişdə tamaşaçılara deyərəm ki, Füzuli Hüseynov nədir? Xahiş edirəm, baxın bu verilişə. Mən bu xanımdan bacarmıram, valla. Gəlin, mənə kömək eləyin. Söndü kal. Söndür, vəziyyət ağırdır, ha. Nə adımın əvvəlində, nə sonunda heç bir şeyə imtiyazım yoxdur. İslamzade Akif Qədirovlu və salam. Məhbib biz çoxları təvəzzükar hesab edirlər. Amma mən o kadar da təvəzzükar adam deyiləm. 86-cı ilə qayıtmaq istəyirəm. Səsinizi itirdiyiniz həmin o ilə. İlk anlar şok yaşadım. Amma zaman, vaxt keçdi. Şükür elədim ki, nə yaxşı ki beləymiş. Doğma evladım. Mənim kimi oxusa, mən ona icazə vermərəm oxuma. Niyə? O toydakı qadın böyülüyü eləyib, həmişə şuluq keçib. O kişilər ki, xəbərçiliyə eləyirlər, qeybət eləyirlər, işkəndə eləyirlər orada. Onlar da qadının sırasında. Qadın öz həyat yoldaşını və ümumiyyət öz nəslini daha da qaldıra bilər, daha da dindirə bilər. Hər şey gözəldir həyatda. Özün gözəlliyi yaradan için. Her şey güzeldi hayatta, sen bu güzelliği anlaya duya bir.